Azərbaycan Türkiyə hərbiçilərinin birgə təlimi olan qış 2021 təlimlərini izləmək üçün bura gəlmişik. Hansı ki, fevral ayının 1-dən etibarən başlayıb və 12 fevral tarixinə qədər davam edəcək. Türkiyə Milli Müdafiə Nazirliyindən bildirildi ki, təlimlər çərçivəsində hərbiçilər hava və məsafədən atlanmaları yerinə yetirib. Hazırda olduğumuz ərazidə də hərbi təlimlərin getdiyi yer ki, bunu da görüntülərdən izləmək mümkündür. Səhər saatlarında xarici və yerli kütləvi informasiya vasitələrinin jurnalistləri əraziyə gətirildi. Kiçik bir məlumat verildi və həmin məlumatlandırılmadan sonra qruplar şəklində ayrılaraq təlimlərin keçirildiyi ərazilərə göndərildi ki, az sonra hərbi təlimlərin keçirildiyi yerin tam yaxınlığında olacaq. Bura isə hərbi təlimlərin idarə edildiyi qərargahdır. Onu da vurğulayım ki, bu hərbi təlimlər zamanı eyni vaxtda həm Azərbaycan həm də Türkiyə hərbiçiləri bir-birlərinin öz bacarıqlarını, döyüş bacarıqlarını tanımaq ilə belə deyək, vaxt qazanmış olacaqlar. Ümumiyyətlə, Türkiyə-Azərbaycan arasında hərbi təlimlər vaxtdaşırı olaraq keçirilir. Onu da qeyd edim ki, təlimlərin növbəti mərhələsində bölmələr mürəkkəb əməliyyat şəraitində döyüş əməliyyatlarının mühəndis təminatı üzrə taktiki xüsusi tapşırıqlarını da yerinə yetiriblər. Əsas diqqət tank, körpü quranları, maniyyə ləğv etmə texnikası və mühəndis döyüş sursatlarının tətbiq edilməsinə yönəldilib. Hazırda elə ərazidə həyəcan siqnalı verilir. Hərbi təlimlərin növbəti mərhələsinə başlanılır. Qeyd edim ki, hərbi qulluqçularımızın bir qrupu Qars şəhərindəki təlim mərkəzində çətin relyefi və qarlı ərazilərdə, digər bir qrupu isə Kayseri şəhərində paraşütçü komandalar hazırlayan mərkəzdən məşqlərə cəlb ediliblər. Qars çox soyuq bir ərazidir, hərbi təlimlərin keçirildiyi yerdə. Hətta elə vaxt olub ki, hərarət, yəni temperatur mənfi 32 dərəcəyə qədər inib. Təlimlərdə komandoslar da iştirak eləyir. Az öncə onların and içməsi oldu. Qurşun edilmiş! Yuralım Türk göklərə! Baş gəldirin yerləri! Daha sonra istifadə etdikləri sursatların tanıtımını həyata keçirdilər və bundan başqa onu da vurğulayım ki, həmin bu hərbi təlimlərdən dağlarda xilas etmə qrupu da iştirak edir ki, onlar da həmin bu xilas etmə işləri zamanı hansı avadanlıqlardan istifadə edirlər, o barədə məlumat verdilər. Qeyd edim ki, 1-12 fevral tarixlərində keçirilir bu hərbi təlimlər. Və hərbi təlimlərdə Azərbaycan, eləcə də Türkiyə hərbiçiləri iştirak eləyirlər. Az öncə isə helikopterlər havaya qalxdı. Atak helikopterləri havaya qalxdıqdan sonra ərazidə olan terrorçuların müəyyən edildiyi yerə xüsusi təyinatlılar endirildi və həmin ərazidə kəşfiyyat aparıldıqdan sonra helikopterlər vasitəsilə həmin bu terrorçuların və düşmən hədəflərinin zərərsizləşdirilməsi prosesi həyata keçirildi. Qeyd edim ki, 12 fevral tarixinə qədər davam eləyəcək bu hərbi təlimlərdə. Sabah, yəni 12 fevral tarixində Türkiyənin Müdafiə Naziri Hulusi Akar'ın da iştirak edəcəyi gözlənilir. Real TV-ni izləməkdə davam edir.